Göz quruluğu nədir? Əlamətləri necə olur? Müalicəsi varmı? EG Hospitalın cərrah oftalmoloqu uzman doktor Arif Məlikov göz quruluğu haqqında danışacaq. Yəni xəstələr daha çox gözdə yanma, göynəmə, batma, qaşıntı şikayətləri ilə bizə müraciət edirlər. Hər vaxtınız xeyir olsun. Verilişimizə BİMET Ortopedik Mallar Mağazasının baş sponsorluğu ilə baxırsınız. Uzman doktor Arif Məlikov, oftalmoloq cərrah. 2013-cü ildə İstanbul Universiteti Cərrahpaşa Tibb Fakültəsini bitirib. 2017-ci ildə Bəzim Aləm Vakıf Universiteti Tibb Fakültəsi xəstəxanasında göz xəstəlikləri ixtisası üzrə uzmanlıq dərəcəsi alıb. Türk Oftalmologiya Dərnəyinin fəxri üzvü və Türk Cəmiyyəti Oftalmologiya Dərnəyinin üzvüdür. Hazırda EG Hospitalda fəaliyyət göstərir. Bugünkü verilişimizdə çox maraqlı bir mövzu haqqında danışacağıq. Çox güman ki, bir çox insanlar bu əlamətlərdən əziyyət çəkir, bu xəstəlikdən əziyyət çəkir və təbii ki, öz başına gedib apteklərdə müəyyən bir göz yaşını əvəz edən preparatlar və s. alırlar, amma təəssüf ki, əlamətlər keçib getmir. Bugünkü verilişimizdə göz quruluğundan və əksinə yaşarmasından danışacağıq və verilişimizin qonağı EG Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış uzman cərrah oftalmoloq Arif doktor Məlikovdur. Salam Arif doktor, xoş gördük sizi. Arif doktor, əslində bu bayaqdan sadladığım əlamətlər, gözün quruması və yaxud da ki, yaşarması bu insanın həm həyat keyfiyyətini körülür və xüsusilə də əgər bu xanımdırsa və yaşarmaq xüsusilə də varsa, təbii ki, bu gündəlik makyajdan, make-up'dan istifadə edə bilmir və s. və belə deyək, insanda bir diskomfort yaradır. İnsan arasında tutaq ki, çıxmağa diskomfort yaradır və s. Elə ilk başda gəlin quruluqdan danışaq, görmə orqanında olan quruluqdan. Bunun, ümumiyyətlə, görmə orqanında quruluq varsa, bu özünü necə büruzə verir? Yəni, göz quruluğu göz yaşı miqdarının azalmasına bağlı və ya göz yaşı miqdarı yetərli olsa belə, funksiyalarını yeri tərincə göstərəməməsinə bağlı gelişən bir durumdur. Göz quruluğuna keçməmişdən əvvəl birinci göz yaşı haqqında qısa bir məlumat vermək istəyirəm. Göz yaşı çoxuna görə sadəcə bir sudur deyə düşünülür, amma göz yaşının tərkibi çox zəngin komponentlərə sahibdir. Göz yaşının içərisində vitaminlər, hormonlar, antibakteriyal maddələr mövcuddur ki, bununla da göz yaşı gözün səthini qoruyur, gözün ön təbəqəsini, buynuz şüşəsinin qidalanmasını təmin edir, oksigen keçiciliyini təmin edir və göz qapaqları açıb bağlanarkən buynuz şüşəyə mexanik travma göstərməsini önləyir. Yəni, göz yaşı həmçinin görmə içində önəmlidir. Buynuz şüşə səthində pürüzsüz bir yüzey yaradaraq bu şəkildə görmənin təminində də rol oynayır. Öz qışanın önündə yerləşən göz yaşı təbəqəsi 3 qatdan ibarətdir. Birinci, musin təbəqə və ya selikli təbəqə deyirik. Ortada su təbəqəsi, ən öndə isə yağ təbəqəsindən ibarətdir. Bunun tərkibindəki hər hansı bir dəyişikliyə bağlı olaraq quru göz dediyimiz durum ortaya çıxıb. Bəs Arif doktor, bu pasiyentlərdə təbii ki, bu quruluq, dedik ki, görmə orqanında quruluq yaranır. Yəni, nə kimi şikayətlərlə özünü büruzə verir? Yəni, xəstələr daha çox gözdə yanma, göynəmə, batma, qaşıntı şikayətləri ilə bizə müraciət edirlər. Xəstəliyin iləri dönəmlərində şiddətli quruluqlarda göz qızarması, buynuz qışadakı dəyişiklərə bağlı olaraq görmə bulanıqlığı şikayətləri ortaya çıxa bilir. Bundan əlavə keçici görmə kayıpları ola bilər. Göz qapaqlarını açıb bağladıqdan sonra görmənin düzəlməsi özünü göstərir. Bəli, buynuz qışa nəmləndiyi üçün görməsi bərpa olur. Daha çox bu şikayətlərlə xəstələr bizə müraciət edir. Səhərləri gözlərini açarkən çətinlik, yəni gözdə sanki yad cisim varmış kimi, buynuz qışanı cızan bir durum varmış kimi şikayətlərlə müraciət edir bizə xəstələr. Arif doktor, bu xəstəlik, yəni görmə orqanında quruluq, bu xəstəlik özü bir xəstəlikdir, yoxsa hansı bir xəstəliyin səbəbidir?
Yəni bu quruluğun bir çox səbəbləri vardır. Daha çox iki başlıq altında incəliyirik. Birincisi göz yaşı miqdarının azalmasına bağlı olaraq, ikincisi isə buxarlanmanın göz yaşı buxarlanmasının artmasına bağlı olaraq ortaya çıxa bilir. Ən əsas faktor yaşdır. Yaşa bağlı olaraq göz yaşı bəzlərindəki olan dəyişikliklər göz yaşı miqdarının azalmasına səbəb olur ki, bu da quruluğu ortaya çıxa bilir. Qadınlarda özəlliklə postmenopozal dönəmdə hormonal dəyişikliklərə bağlı olaraq göz yaşı miqdarı azalır və bu da quruluğun ortaya çıxmasına səbəb olur. Bundan başqa bəzi revmatizmal xəstəliklərdə, Şöqren sindromunda ciddi göz quruluğu ilə özünü bürüzə verir. Əgər xəstədə göz quruluğu, ağız quruluğu, oynaqlarda ağrılar mövcuddursa, Şöqren xəstəliyindən şübhələnilməlidir. Şöqren özü də primer dediyimiz hər hansı başqa bir yanaşıq xəstəliyi olmadan və ya reumatoid artrit, sistemik lupus eritematozus kimi reumatizmal xəstəliklərlə də bərabər ola bilər. Əslində, Arif doktor, bir çox verilişlərdə reumatologları təbii ki, verilişimizə dəvət edirik və təəssüflər olsun ki, bir çox reumatik xəstəliklər heç özünü oynaq əlamətləri ilə yox, məhz göz əlamətləri ilə görmə orqanda olan dəyişikliklərlə büruzə verir və elə buna bir misal olaraq sizin adını çəkdiyiniz Şöqren xəstəliyi. Çox zaman reumatologlar düşündükləri bir xəstəliyin diaqnozunu təsdiqləmək üçün bizə göz müayinəsinə yönləndirir və biz də bəzi testlərlə, müayinələr nəticəsində onlara bir məlumat veririk. Bəli, yəni burada həqiqətən də oftalmologların reumatologla bərabər işləməsi fəaliyyəti mütləqdir ki, dəqiq diaqnoz qoyulsun və müalicə düzgün istiqamətdə aparılsın. Məsələn, elə məhz Şöqren xəstəliyini götürsək, əgər Şöqren xəstəliyinin özü müalicə olunmazsa, təbii ki, oftalmologunda eləyəcəyi müalicə bu simptomatik bir müalicə olacaq. Arif doktor, tutaq ki, belə bir pasiyent sizə müraciət elədi. Təbii ki, yəni həkimlikdə ilk öncə anamnez çox önəmlidir. Pasiyentdən anamnez toplayırsınız, şikayətlərini soruşur və s. Amma xəstəliyin təbii ki, dəqiq diaqnostikası üçün müəyyən bir instrumental laborator üsullardan istifadə edirsiniz. Görmə quruluğunda əgər hər hansı bir əlaməti, belə deyək, görmə quruluğu olan insanda dəqiq diaqnoz qoymaq üçün hansı üsullardan istifadə edirsiniz? Yəni, dediyiniz kimi, gələn xəstədə ilk öncə anamnez alınır. Yəni, göz quruluğunun tanınması, anamnez, müayinə və laboratori üsullar bildikdə toplanaraq, nəticələr toplanaraq göz quruluğu tanısı qoyulur. Gələn xəstədə şikayətlərin başlama zamanı, sıxlığı və onu tetikləyən durumlara görə bir anketlər mövcuddur. Növbət slaydə keçərsə, bu şəkildə anketlər mövcuddur. Bu anketlərdə görə bir skorlama aparılır və buna görə xəstəliyin həm tanısında, həm takibində, şiddətinin təyin olunmasında bizə yardımcı olur. Digər slayda keçsik. Doktor, çox üzr istəyirəm, əvvəlki slayda qalır. Burada hətta TV-ni izləyərkən də qurumu ola bilər. Bəli, TV-i izləyərkən, kompüterə baxarkən kimi suallar mövcuddur və bunlar xəstəliyi tətkiləyir. Avtomobil sürərkən. Bəli. Yəni, bu halda bəs bu əlamətlər, bütün bu əlamətlər mövcud olmalıdır, yoxsa hansı bir şiddət olmalıdır? Yox, yəni xəstəyə bu suallar verilir. Məsələn, burada da dərəcələr var. Hər zaman, çoxu zaman ona görə bir puanlama aparılır. Sonra bu puanlama toplanılır, bir skor ortaya çıxarılır və buna görə xəstəliyin şiddəti barəsində məlumat əldə edilir. Aydın, növbəti slaydı göstərək. Burada isə Schirmer testi görünməkdədir. Schirmer testi vasitəsilə biz göz yaşının miqdarını ölçə bilirik. Bunlar 5 mm enində, 35 mm uzunluğunda kağıt şeridlərdir. Bunlar gözə qoyularaq 5 dəqiqə gözlənilir. Və buradakı üzərindəki skalada, yəni göz yaşı miqdarı nə qədərdirsə, ona görə xəstəliyin diaqnozu və şiddəti təyin olunur. Genəlliklə, anestezili və ya anestezisiz şəkildə aparılır. Yəni, gözə topikal anestezik damcı damlatılaraq göz qapağının, alt göz qapağının 1/3 son hissəsinə yerləşdirilir bu kağızlar. Yəni, keyləşdirici preparat daim vurulur, yoxsa patientdən asılıdır? Dediyim kimi, iki şəkildə də aparıla bilər. Həm damcılı şəkildə, həm də damcısız aparıla bilər. Ona görə də, əgər damcılı aparılıbsa, 5 dəqiqə sonunda 10 mm-nin altındadırsa, quru göz tanısı qoyulur. Damcısız aparılıb, yəni anestezi olmadan aparılıbsa, 6 mm-nin altındadırsa, quru göz diaqnozu qoyulur. Bundan başqa, göz yaşı parçalanma zamanını
dediyimiz bir sundanda quru göz tanısı qoyula bilər. Bu zaman gözə fluoresen boyası çəkirik və biomikroskop altında xəstə gözün bir neçə dəfə qırpı başladıqdan sonra xəstə gözün qırpmamasını söyləyirik və biomikroskop altında izləyərək bu göz yaşındakı dağılmaları 10 saniyədən erkəndirsə yenə quru göz tanısı qoymuş oluruq. Bundan başqa xüsusi cihazlar var. Bunlarla göz yaşının osmolaritəsini ölçürük. Əgər göz yaşı osmolaritəsi artıbsa, yəni hiperosmolar durumu yaranıbsa, bu zamanda quru göz tanısı qoymaq mümkündür. Əslində siz demişkən, ilk görünüşdə primitiv görsənən bir göz yaşı, maya kimi baxdığımız bir belə deyə də toxuma bu qədər vacib bir funksiya yerinə yetirir. Arif doktor, təbii ki, siz qeyd etdiniz ki, birincili və ikincili ola bilər də gözdə olan quruma. Hansı bir xəstəliyin səbəbi olarsa, təbii ki, o xəstəlik müalicə olmalıdır, paralel. Bəs birincili olarsa, yəni müalicə aspektləri haqqında soruşmaq istəyirəm ki, yəni hansı istiqamətdə aparılmalıdır? Yəni, qeyd etdiyiniz kimi, birinci səbəbi aşkar etmək lazımdır. Yəni, bu gözə bağlı bir səbəbdən ortaya çıxır, yoxsa hər hansı bir sistemik xəstəliyin bir bulğusudur. Əgər sistemik dediyiniz kimi primer bir səbəbə bağlıdırsa, genəlliklə göz yaşı preparatları verir. Süni göz yaşı preparatları təyin olunur. Süni göz yaşı preparatları göz yaşını yerinə qoymuş oluruq. Yəni, əlavə olaraq göz yaşını yerinə qoymuş oluruq və bununla da xəstənin simptomatik rahatlamış olur. Əgər kirpik diplərində iltab mövcuddursa, blefarit dediyimiz durum varsa və ya meybominit oradakı yağ salqılayan bəzlərin iltihabı varsa, onların müalicəsi aparılmalıdır. Onların müalicəsi aparıldıqdan sonra da xəstələrin şikayətlərində bəlirgin bir düzəlmə olur. Və ya bu durumu təkcləyən, məsələn, uzun müddətli kompüterə baxırsa və ya qapalı ortamlarda çalışırsa, quru bir ortamda çalışırsa, bunlara yönəlik bir düzənləmə edilməlidir. Sistemik bir səbəbə bağlıdırsa, Şöqrən xəstəliyində, məsələn, sistemik müalicə verilir və onunla yanaşı yenə gözdə süni göz yaşları, steroid damcılar və immun modulator damcılar təyin olunur ki, bunlarla kompleks şəkildə quru gözün müalicəsi aparılır. Bəs Arif doktor, su qəbulu ilə görmə orqanında yaranan quruluğun arasında bir əlaqə varmı? Bəli, var. Yəni, tövsiyələrdə də biz belə xəstələrə genəldə bol-bol maya qəbul etməsini önəririk. Qidalanma ilə də bəzi vitaminlərin quru gözü müalicə etdiyini göstərən çalışmalar mövcuddur. Özəlliklə, A vitamini, omega 3 kimi yardımcı, yəni maddələrin quru gözdə faydalı olduğu göstərilmişdir. Bir də Arif doktor, bu süni göz yaşları bunlar həm duru formada olurlar, həm də gel formasında olurlar. Bəs hansının istifadəsi daha məsləhətlidir? Yəni, xəstənin gözünün durumuna görə həm duru, həm də gel formasında təyin oluna bilər. Ümumiyyətlə, əgər xəstələr uzun müddətli süni göz yaşı istifadə edəcəklərsə, onlara konservansız, tək istifadəli süni göz yaşlarının təyin olunması daha doğru olar. Gel formasında olanlar genəlliklə gecələri istifadə etməsini önəririk. Çünki onların tərkibindəki vazelin səhər istifadə etdikləri zaman keçici görmə bulanıqlığı verir ki, bu da xəstəni narahat edə bilər. Genəlliklə, gecələri yatmadan öncə alt qapan iş tərəfinə sürməsini məsləhət bilirik. Gecə boyunca gözün nəmli qalmasını sağlayıb gəlirlər. Əgər verdiyimiz bu damcılarla xəstələr fayda görmürsə, o zaman daha invaziv metodlardan istifadə edirik. Çox ciddi quruluğu olan xəstələrdə mövcud olan göz yaşını qorumaq üçün və ya verdiyimiz damcıların gözü uzun müddətli qalmasını sağlamaq üçün tıxaclardan istifadə edirik, punktum tıxaclarından istifadə edirik. Bu şəkildə gördüyümüz kimi silikon tıxaclardır. Göz yaşı normalda gözün iç tərəfində olan dəliklər vasitəsilə oradakı kanal da buruna doğru axır. Biz bu göz yaşı axmasını əngəlləmək üçün bu punktumları, bu dəlikləri tıxırıq və mövcud olan göz yaşı gözdə qalmış olur. Bəs vizual olaraq bu, tutaq ki,
Bunda çok küçük olduğu için çok belirgin olmur, çok görünmür ve bunların yeni modifi olmuş formaları var. Bu zaman kanalikül içerisine koyulur. Daha derinde bunlar hiç görsendir. Ama bunların da özüne göre yan etkileri var ki, sonradan o punktumları açmak istese, çıxarmak istese, bunları çıxarmak daha çətindir. Bunu istediğimiz zaman, xəstə narahat olduğu zaman asanlıqla çıxarılıb, tekrar yenə göz yaşı axışını təmin etmək olar. Aydındır. Arif doktor, qeyd etdik ki, təbii ki, gözlü quruma ilə yanaşı, bəzən də gözün ifrat yaşarması müşahidə olunur. Məsələn, adı ilə televizor izlədikdə və yaxud da ki, avtomobil sürdükdə və yaxud da kitab oxuduqda. Yəni, göz yaşarması bəs nəyə bağlıdır? Yəni, göz yaşarmasının da səbəbləri çoxdur. Ya göz yaşı ifrazının artmasına bağlı ola bilər, ya da göz yaşının axış yollarında bir darlığa, tıxanıqla bağlı ola bilər. Göz yaşı lakrimal bəzlərdən salgılandıqdan sonra və ya da söylədiyim kimi alt qapağı və ya üst qapağdakı punktumlar vasitəsilə buruna doğru axır. Bu axış yollarında hər hansı bir tıxanıqlıq olduqda və ya göz qapağlarındakı anatomik dəyişikliklərə bağlı olaraq göz yaşı bu normal yolda axıb gedə bilmir və bu zaman dışarı doğru, yəni gözdən kənara axmağa başlayır ki, bu da xəstəni çox narahat edən bir durumdur. Hər zaman silmək ehtiyacı hiss edir. Dəri maserasiya olur. Bəli, onunla bərabər gözə infeksiya düşmə ehtimalı olur ki, bu durumlar xəstəyə çox ciddi diskomfort verir. Ondan başqa alerjik konjunktivitlərdə də sulanma ola bilər. Gözün qıcıqlanmasına bağlı olaraq refleks sulanma mövcuddur. Yəni bunların hamısının səbəbi araşdırıldıqdan sonra xəstəyə diaqnoz qoyulur və ona doğru müalicələr edilir. Bəs hansı istiqamətdə olur Arif doktor müalicələr? Bayağı da söylədiyim kimi... Məsələn, dediniz ki, mexaniki tıxanma varsa, yəni su xaricə axırsa, göz yaşı xaricə axırsa, bu halda nə kimi yardım edir? Yəni, göz yaşı kanalında tıxanmalar varsa, tıxanma hansı səviyyədə mövcuddur, onun diaqnozu qoyulmalıdır. Klinikdə nazolakrimal probing dediyimiz xüsusi iynə vasitəsilə göz yaşı kanalı yoxlanılır. Əgər bu verdiyimiz su buruna doğru axırsa, göz yaşı kanalı açıldır deməkdir. Bəzən yanlışlıqla xəstələr bu prosedur sırasında göz yaşı kanalının açıldığını düşünürlər, amma belə bir durum yoxdur. Zaten açıldısa verdiyimiz bayı buruna doğru axır. Tıxanıqlıq hansı səviyyədə olduğu təsbit olunduqdan sonra cərrahi əməliyyatla bu tıxanıqlıq aradan götürülə bilər. Dakriurinostomi dediyimiz yöntəm var ki, bunun da yeni göz yaşı kanalı oluşturulur və göz yaşının normal axışı təmin olunmuş olur. Arif doktor, bir de körpü uşaqlarda, bəzən yeni doğmuş uşaqlarda konjunktivit keçmir. Müalicə edirlər, damcı tökülür, keçmir və mən ətrafımda belə bir insan, uşaq, yəni ailələr görmüşəm, sonradan göz həkimlə müraciət edirlər və bəlli olur ki, həqiqətən də orada tıxanıqlıq var. Yəni bu tıxanıqlıq varsa, həmən bu əməliyyat mı olunmalıdır körpü uşaqlarda, yoxsa ki, müəyyən bir... Bir yaşa qədər genəlliklə bu xəstələri izləyirik. Sadəcə xəstələrə masaj önəririk. Masaj vasitəsilə 90% bu xəstələrdə göz yaşı kanalı açılmış olur. Əgər bir yaşdan sonra sulanma yenə davam edərsə və kanaldakı tıxanıqlıq davam edirsə, o zaman genəl anestezi altında probing dediyimiz yöntəmdə xüsusi bir iynə vasitəsilə girib bu göz yaşı kanalı açılır. Əgər bu zaman da açılmazsa və ya orada anatomik bir problem varsa, sümük əyrilikləri falan mövcuddursa, o zaman daha ilərki yaşlarda bayaq söylədiyim dakriurinostomi vasitəsilə əməliyyat olunur. Yəni yanaşma xəstəliyin şiddətindən və əlamətlərdən asılıdır. Əlamətlərindən və dediyim kimi 90% bir yaşa qədər sadəcə masajda açılır. Bir də qayıtmaq istəyirəm Arif doktor göz quruluğuna. Görmə quruluğu əgər uzun illər davam edərsə və tutaq ki, Sjögren xəstəliyi və digər xəstəliklər deyilsə, bu sonda nəyə gətirib çıxardır fəsad olaraq?
Yəni, əgər xəstələr bəzi şeylərə diqqət edərlərsə, məsələn, süni gözyaşı preparatlarını istifadə edərlərsə, çevrəsindəki düzənləmələrə diqqət edərlərsə, kompüterdən istifadəni azaltarlarsa, istifadə etdikləri zaman hər saat başı gözlərini dinləndirsələr, otağı nəmləndirsələr, yəni otaq havasının çox qurumasına imkan verməsə, genəliklə bu xəstəliyin çox ciddi bir fəsadı olmur. Amma dediyim kimi, buynuz qışağının qidalanması olsun, oksigenizasiyonu olsun, göz yaşı vasitəsilə təmin olunur və buradakı bozukluq xəstə tərəfindən də düzgün müalicə alınmırsa, buynuz qışağının deformasiyasına səbəb olur, o da ciddi görmə itkilərinə səbəb ola bilər. Demək ki, əgər müalicə olmazsa, fəsadlar nəticələnir. Minnətdaram Arif doktor, çox sağ olun, təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz görmə qurluğu və göz yaşarmasından danışdıq və verilişimizin qonağı Eylül Hospitalda fəaliyyət göstərən, həqiqətən də işinin peşəkarı, uzman cərrah oftalmoloq Arif doktor Məlikov idi. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətiniz. Əhval ruhiyyəsində hər hansı bir narahatçılıq hiss edən insanların nəzərinə iyul ayının 7-si, 8-i, 9-u Ege Hospitalda fəaliyyət göstərən uzman psixiatr Vüsal Əliyevin qəbulu cəmi 25 AZN təşkil edəcək. Qəbula öncədən yazılmağınız xahiş olunur. Əlaqə nömrəsi 11-17. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BİMED mağazasında. BİMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BİMED. Zamanla sınanmış mükəmməl keyfiyyət.